Salam əziz dostlar, hörmətli poeziya şeirsevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu sizlərlə kanalımızda 1720-ci görüşümüzdür. Bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, dövrümüzə, zəmanəmizə uyğun, fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər, hikmətli sözlər, müdrik kəlamlar, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək hələ də yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə də sizlərə Yalan Dünya, Əfsanə, Put Gəldi Gedər Dünya şeirlər silsiləsindən şeir təqdim etməyə çalışacağım. İnanıram ki, bu şeiri də bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır: Bir xəbər imiş bu dünya. Şair deyir, illər keçdi, yaş ötdükcə anladım, gördüm, gəldi gedərmiş bu dünya. Anladıqca hərdən onu danladım, başdan başa kədərmiş bu dünya. Saçlarıma ağdən düşdü, qar bildim, hər üzümə güləni dost, yar bildim. Dünya malın, qazandığın var bildin, sən demə, lap hədərmiş bu dünya. Dayanmadan dövr edərək dursa da, gah matəm yaz, gah toy düyün qursa da, hərdən şirinliyi ürək vursa da, at belində yəhərmiş bu dünya. İtirdişlərin yadına salmadı, gələn köstü heç vecinə almadı. Nə vermişdi aldı, heç nə qalmadı. Aqibətdə zəhərmiş bu dünya. Kimini ağlattı, kimin dağladı. Kimini güldürdü, kimi ağladı. Kimin bəxtin doğulandan bağladı. Kiminə bal şəkərmiş bu dünya. Həm mələkdi, həm də iblis donunda, cəhənnəmi, cənnəti var sonunda, məhəbbəti, nifrəti var onunda, bax belə, bax belə bitəhərmiş bu dünya. Çox vaxt xeyri atdı, şəri saxladı, zaman zaman məhvərindən laxladı, kimi qurtla qiyamətə saxladı, tərs fırlanan təkərmiş bu dünya. Qürrələnib sinəsinə döymədi, qürurludur, diz söküb baş əymədi, cismi tutub aldı, ruha dəymədi, azadlığa çəpərmiş bu dünya. Bir qərib qonağam, ismi İlqaram, heç bu dünya ilə düzəlmir aram. Sanırdım ki, dünya bilir mən varam, gördüm ki, bir xəbərmiş bu dünya. Sanırdım ki, dünya bilir mən varam, gördüm ki, bir xəbərmiş bu dünya. Bir xəbərmiş bu dünya. Dinlədiyiniz çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağyev İlqar Unuslu kanala abunə olmağı da unutmayın. Güzel günlər, xoş arzular, xoş istirahatlar diləyi ilə sağ-salamat, xoşça qalın.